Noyabrın 25-də Azərbaycanın ən böyük gənclər platforması olan Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının təsis olunmasının 20-ci il dönümü münasibətilə qurumun 13-cü qurultayı işə başlayıb. Qurultayda dövlət və hökumət rəsmiləri, o cümlədən Gənclər və İdman Naziri Azad Rəhimov, Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin Gənclər Təşkilatları ilə İş Sektorunun Müdürü Vüsal Quliyev, Milli Məclisin deputatları, 200-dən çox Gənclər Təşkilatının nümayəndələri, beynəlxalq qurumların təmsilçiləri iştirak edirlər. Azərbaycanın dövlət himninin səsləndirilməsindən sonra Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının 20-ci il dönümünə həsr olunan video çərx nümayiş etdirilib. Şuranın sədri Şahin Seyidzadə çıxış edərək şuranın tarixi haqqında məlumat verib. Şuranın fəaliyyətində əsas olan dövlətçilik prinsipi bu gün də bu qurum üçün prioritet istiqamətdir. O, ötən 20 ildə Gənclər Təşkilatı Milli Şurası ilə fəal əməkdaşlıq edən dövlət və hökumət qurumlarına, üzv təşkilatlara minnətdarlığını bildirib. Gənclər və İdman Naziri Azad Rəhimov şuranın 13-cü qurultayının əhəmiyyətini qeyd edib. O, Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin sürətlə inkişaf etdiyini bildirib. Qeyd olunub ki, dövlətimizin başçısının gənclərə diqqət və qayğısı nəticəsində ölkəmizdə bu sahədə mühüm tədbirlər həyata keçirilir. Regionlarda gənclər evləri, gənclər fondu və digər mühüm qurumlar fəaliyyətə başlayıb. Nazir bildirib ki, Gənclər və İdman Nazirliyi də öz fəaliyyətində ölkəmizdə gənclərlə işi əsas prioritet kimi görür və fəal gənclərin yetişdirilməsi üçün onların yerli və beynəlxalq platformalarda iştirakına şərait yaradır. Təqdirə layiq haldır ki, şuranın sıralarından bugün mühüm dövlət vəzifələrində çalışan gənclər yetişiblər. Şura ölkəmizdə keçirilən mühüm beynəlxalq tədbirlərdə Eurovision mahnı müsabiqəsi, Bakı 2015 birinci Avropa oyunları və digər mötəbər yarışlarda fəal tərəfdaşlıq ediblər. Azad Rəhimov şuranın beynəlxalq təcrübənin ölkə gəncləri tərəfindən öyrənilməsində fəal rolunu xüsusi qeyd edib. Buna görə dərin minnətdarlığını bildirib. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Antonio Broik çıxış edərək 20 illik yubiley münasibəti ilə BMT adından gənclər sahəsində yüksək xidmətinə görə şuranın üzvlərini təbrik edib. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, AzərTac.